Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə albalı mürəbbəsi pişiririk. Deyərsiniz, bəs niyə bu ağ deyil? Çünki hər cür albalı olur. Bu albalıdan da adətən mürəbbə pişirirlər və bu il mən sizə bu albalını göstərmək istədim. Çünki hələ ağ albalı çıxmayıb. Daha doğrusu çıxıb, amma çox xırdadır, qabığı nazidir, yəni ətli deyil. Bu albalılardan da istifadə eləmək olar. Bunlar da cürəbəcür olur, biraz iri, biraz xırda, bu isə qarışığıdır. Fərq eləmədi, 1 kilo aldım, gətirdim, yudum, təmizlədim, tərəziyə qoyub çəkirəm. İndi hər 1 kilo albalıya tumunu çıxartmayacaq. Çünki komentariyalarda məndən soruşublar, niyə elə gərək tumun çıxarda, o qədər vaxt gedir ona. Yaxşı, gəlin tumla hazırlayaq, onda da gözəl alınır. Və 1 kilo albalıya 750 qram şəkər əlavə eləyirik. Çəkdik, qoyduq bir qırağa. İndi qaynar su götürürük, albalının üstünə dökürük. Baxın, bu cürə. Qəfədən qaynadı, belə qaynar-qaynar töktüz və qapağı örtdüz, qoyduz qaldı. Nə qədər? 20-25 dəqiqə. Qalsın. Elə bil ki, istilənsin, suyu canına çəksin, həm də üstünün o, nə bilim, bəlkə dərmanlayıblar ağacı, onlar hamısı çıxsın, geçsin, uçsun. Qazana isə şirəmizi tökək, qazana və ya ləyənə şirəni tökürük, üzərinə 1 stəkan soya əlavə eləyirəm. Deməli, hər 1 kilo albalıya 1 stəkan soya əlavə eləyirəm. Bu tumlu albalılardadır, o birində belə etmirəm. Orada su əlavə eləmirik heç. Və beləliklə 25 dəqiqədən sonra görürsünüz, albalıların rəngi bir azacıq elə bil dəyişdi, şuxluğu getdi. Şirəmiz də qaynadı. Köpüyü varsa köpüyün yığa bilərsiniz. Mən axırda yığıram daha sonra. Və indi sudan çıxartdığım albalıları boşaldıram bura. Görürsünüz, irili, xırdalı, belə indi albalının ucuz vaxtıdır, kim istəsə alıb pişirə bilər, istəyirsiniz 1 manata, istəyirsiniz hətta 50 köpəyə də almaq olur. Və qoyuruq bunu ocağın üstünə. Qaynara düşəndən sonra bir 5 dəqiqə qaynadırıq. 5, istəyirsə 10 dəqiqə də qaynada bilərsiniz. Amma o əvvəlcədən ki, biz bunu isti su ilə istatmışdıq, ona görə 5 dəqiqə kifayət eləyir. Və köpüyə əmələ gəlirsə, köpüyünü yığırıq. Yox, köpüyü yoxdursa, elə götürüb qoyuruq qırağa. Baxın, 5 dəqiqədən sonra bizim albalı bu vəziyyətdə olur. Heç köpüyü də yoxdur. Qoyun qırağa 1-2 saat, 3 saat qalsın. Bu tam soyumayacaq, amma ki, şirəni canına çəkəcək. Çünki biz bunun üstündə deşiyi açmamışıq, tumun çıxartmamışıq. O şirəni, o qabıq canına çəkə bilmir o dəqiqə qaynadıb götürəndə. Belə də şirəni canına çəkir. Daha sonra, indi yenə də görəcəksiniz. Yenidən soyuyandan sonra qoyuruq ocağın üstünə və üzərinə bir limonu doğrayıb tökürük, qoyuruq qaynamağa. Artıq indi 25 və ya 30 dəqiqə, baxır, mən axırda göstərəcəyim, nə vaxt bilirsiniz ki, bu hazırdır. Qoyuruq yavaş-yavaş, gür ateş qoymayın, qoyun yavaş-yavaş qaynara düşsün. Qaynara düşəndən sonra 25-30 dəqiqə. Və fikir verin, büzüşmüş halda da elə bil ki, sizin albalılar. Büzüş, heç nə görüntüsü yaxşı deyil. Amma ki, tumların artıq görmək olur. Artıq şəffaflaşıb. Qəşəcə qaynayır. Köpüyünü yavaş-yavaş yığırsınız. Üzündən, qırağından, harda varsa. Yaxşı yumusuzsa, qaynar sudan keçirtmişsə, siz burada heç köpüyü də görməyəcəksiniz. İndi orta göbəyindən başlayır qaynamağa. Bu qaynama prosesi get-gedə çoxalır və pişirdiyiniz qabı bütün səthini belə görürsünüz qabarcıqlar, köpük kimi
qabarcıqlar. Amma şəffafdır bunlar. Köpük şəffaf olmur, bu şəffafdır. Belə gördünüz ki, bu qaynayır. Tam qazanın, yatasın ortadan başladı. Sonra divarlarına çatana qədər qaynayırsa, hesab edin ki, sizin mürəbbəniz artıq hazırdır. Bir azacıq qaşığın ucunda götürün, əlbəkiyə tökün və yoxlayın. Qaşığın dal hissəsindən keçirdirsiniz tən ortasından həmin damcının. O birləşmirsə, artıq sizin mürəbbəniz hazırdır. Yenə də köpüyü varsa, hövsəliyirik, ortalığa gətiririk. Varsa yığırıq, yoxdursa altını söndürürük, qoyuruq bir qırağa. Baxın, mürəbbə artıq hazırdır. Amma bunu hələ bərnilərə boşaltmaq olmaz. Bu qalıb tam soyumalıdır. Haradasa bir 10-12 saat soyuyandan sonra baxın, bu cürə şəffaf, kəhrəba kimi bir mürəbbəniz alınacaq. Düzdür, yenə də tumu ətindən çoxdur, amma yenə də çox ləzzətlidir və tamlıdır. Məti isə elə bil baldır. İndidən hazırlayanlara nuş olsun. Videonu paylaşın, like edin. Abunə olmayanlar abunə olsun və ruzunuz bol, canınız sağlam olsun. Sağ olun, sağlıqla qalın.